Bugün Medeiro hospitalındayıq. Anam uzun illərdir əlində məişət fəaliyyətini itirmişdi və bu insanın həyatdan normal yaşayışına pis təsir eləyir. Və möhtəşəm doktorumuz Əli Osman bəy dedi ki, 10 dəqiqə bitirəcəyik və ağrısız. Çox həyəcanla gözləyirəm, ona görə də videonun davamını izləməyə bizimlə qalın. İsmail Əbəsondan, Naxçıvandan gəlmişəm. Gələndə şikayətin nəyi var? Şikayətim barmaqlarım əvvəl 2-də başladı, sonra 3-5, sonra qalxdı dirsəyimə qədər, sonra dirsəyimdən yuxarı. Gecələr demək olar ki, yatmırdım. Yuxa haramıdır mənə. Uyuşurdu, göydüyürdü, elə bir qaynar suya salmışdım, göydüyürdü. Durub oturdum, səhərə qədər ovurdum. Dəbilmə, əsəbimdən isti suya tuturdum, soyuq suya tuturdum. Baxalım, yox, alması şey deyil. Ən çox balaca barmağım 2-3. Sonra da dayadı 5-də, deyil. Fərq olmadı, eyni şey oldu. Bir də ki, bu biləyimin yanından axıncı vaxt 2 gün ağrı tutdu. Onu uşaq kimi bələdim, elə qoynumda saxladım. O qədər dəhşətli ağrıları var idi. Hal-hazırda əməliyyatın gedir və planımız edir. Ağrın acın oldu mu? Yox, xeyr, doktor, xeyr. Allah sizdən razı olsun. Komandamızdan razı olsun. Çox sağ olun. Sizi ki, belə tapıb qəbulumuza düşmüşük. Elə bir nəyəsə udmuşuq biz. Təşəkkürlər. Sizə təşəkkür edirəm. Əməliyyatımız anesteziologumuz Elgin doktor nəzarət altında oldu. Təşəkkür edirik. Sağ olsun. Sizin regional anesteziya altında olunur ki, yəni xəstənin qolu keyləşdirilir. Heç bir ağrısı sızısı olmur və gördüyümüz bu endoskop vasitəsilə bu əməliyyatı biz icra edirik. Çox gözəl keçdi. Gözün aydın olsun, əziz qardaşım. Bayaqdan həyəcanını gözləyirsən, anamızın əməliyyatı qurtardı. Ağzın şirin olsun. İndi dinən, ay qardaş, anamızın vəziyyəti nətər idi? Mənə telefonda deyirdi ki, gecə yata bilmir, nədir? Yəni, açan namaza dururdum, gecə yarı duranda baxırdım ki, oyaqdır və yuxusuzluq, yorğunçuluq. Yəni, Allah gecəni yaradıb ki, biz yataq. Yəni, uzun illərdir yatmırdı, əl öz fəaliyyətin diyandırmışdı. Amma bir yerdə mənə yalan danışdı. Dediniz ki, 10 dəqiqə çıxacaq, 9 dəqiqə çıxdınız. Buradan da 1 dəqiqə. Və bu insana baxanda, yəni əməliyyatdan bu dəqiqə çıxdığını insanın ağlı, şuuru qəbul edə bilmir. Sizə təşəkkür edirəm. Minnətdaram doktor, var olasın. Minnətdaram. Anamız nətərdəsə sondan danışaq. Necə keçdi? Qorxurdunmu? Qorxmağa dəyərdimi? Sənin kimi xəstə çoxdur. Hələ əvvəl-əvvəl sizi tanıdığıma çox rahat oldum, çox şad oldum. Hələ etibarlı əllərdəyəm. İkinci doktor, mən sizə deyim ki, mən 3 ildir yuxu yatmıram gecələr. 3 ildir yuxu yatmıram. Gündüzlər bir balaca başım qarışır. Gecədə indi hamı yatır, bilmirlər ki, can-candan ayrıdır, kim nə çəkir. Çox sağ olun, çox rahat oldum, çox rahata, Allaha and olsun. Bilmirəm nə deyim ki, belə rahat olum. Sizə necə təşəkkür edirəm. Təşəkkür edirəm, sağ ol. Əllərinlə bizə dua eləyərsən namazlarında, niyazlarında inşallah. İnşallah, inşallah. Allah şəfa versin, keçmiş olsun. Kəskin pristupun olmayacaq. 2-3 gün yüngül azmaz yara ağrısı ola bilər. Əsas odur ki, bəli, bu gecədən rahat yatmalısan Allahın izni ilə inşallah. O da qeyd edeyim ki, Naxçıvanda qonşularım var, 2-3 dənə məni saxlar qabağa. Qoy sənə niyə qabağa salıb? Məni saxlar qabağa, sən get gəlcindən. Sonra görək nə olur. İndi yəqin ki, eşidərlər. İnşallah. Doğrudan çox rahatdır. Çox rahat. Heç nə bilmədim. Elə bilim, elə 10 dəqiqəlik belə yatmışam. Allah şəfa versin. Keçmiş olsun. Gözün aydın olsun.